Gəlin baxaq indi pivot table-ı hansı üsullarla tətbiq eləmək olar. Ümumi cədvəlimin, yəni məlumat bazamın hər hansı bir xanası üzərində olduğum zaman insert menüsünün table bölməsində olan pivot table hissəsinə klikləyə bilərəm. Baxın, klikləyən kimi avtomatik olaraq mənə bütün hissələri seçmiş olur. Bütün hissələri seçəndən sonra mənə bu şəkildə bir menü çıxardır qarşıma. Bu menüda nələr əks olunubdur? Gəlin indi ona baxaq. Birinci seçim odur ki, seçilmiş bir diapazondan və ya table-dan yarat pivot table-ımı. Birinci budur. İkinci məsələ deyək ki, xarici məlumat bazalarından məlumatları çək və həmin məlumatlar əsasında pivot table yarat. Burada belə bir seçim var, data model. Bu, Excel-in əlavə addinsi var, Power Pivot. Onunla bağlı məsələdir deyə buna vaxt ayırmıram. Sonra var burada iki seçim. Yaradılacaq pivot table-ın yeni Excel vərəqində, yoxsa cari Excel vərəqində olub-olmadığını tənzimləyir. Baxın, standartda location bölməsi nədir? Disable. Existing, yəni cari worksheet desəm, okay desəm, baxın, cari worksheet-də tətbiq eləmək üçün bir imkan yaradacaq mənə. İndi gəldik nəyə? Yəni, əvvəlcə belə eləyək. Hal-hazır ki, məlumatım table formatındadır. Bunu table-dan azad edək. Çünki gələcək dərsdə bizə table-a salmaq yenidən lazım olacaq. Ona görə onu yenidən tətbiq edərik. Insert, pivot table. Və olduğu kimi saxlayıram və özü mənə çünki avtomatik olaraq bütün cədvəlimi seçibdir. Və OK deyən kimi, baxın, əlavə bir Sheet 3 adlı Excel səhifəsi açdı və mənim vizual görünüşü bu şəkildə olan və iki əlavə menü, Analyze və Design menüsü açıb mənə göstərmiş oldu. Bir şey deyim, düzdür, tövsiyə olunmur, amma Excel 2010 və daha aşağı versiya istifadə edənlərdə burada Analyze menüsü yox, Options menüsü də görünəcək. Yəni, o sizi çaşdırmasın, eyni şeydir. Amma dərsin ilk başında da, birinci dərsdən vurguladığım kimi, Excel 2013 və daha yuxarı versiyaya Excel işlətmək tövsiyə olunur. Çünki elə pivot table-ın özündə də bir çox fərqli işlər var. Yaxşı, dedik ki, iki ayrı menu açıldı. Analyze və Design və Visual görünüşü bu şəkildə olan bir menu var. İndi gəldik nəyə? Mən ilkin olaraq sizə nə demək istəyirəm? Bu sheet-i silirəm. Pivot table-a tətbiq edəcəyim datanın strukturundan danışmaq. Baxın, birinci məsələ, pivot table-a tətbiq edəcəyim data mütləq düz uzaqlı şəkildə olmalıdır. Yəni, düz uzaqlı deyəndə nə nəzər tuturam? Görürsün, mənim data hansı formadadır, səliqəli şəkildə. Yəni, fərz edin, datanın bir hissəsi yoxdur. Baxın, belə deyək də, bu şəkildə bir datadır. Və yaxud da, ikinci məsələ, pivota tətbiq edəcəyim datamın mütləq şəkildə başlıqları olmalıdır. Yəni, sütunun adı mütləq olmalıdır. Əks təqdirə pivot tətbiq eləmək mümkündür. Çünki mən pivotda bütün hesablamalarımı sütunların adını sürüşdürüb bir hissədən digər hissəyə göndərmək həyata keçirəcək. Bunlara mütləq şəkildə diqqət eləmək lazımdır. Misal üçün, hər hansı bir sütunun adını silsəm, fərz eləyək ki, bu sütunun adını sildim. Və gəlib yenidən insert, pivot table dediyim halda, diqqətlə baxsam görərəm ki, pivotumun bu hissədən başladı tətbiq eləməyə. Baxın, amma bayaqları bu hissədən tətbiq eləmişdim. Əgər mən buradakı A2-ni silib A1-dən başla desəm, yəni birinci hissəni də tətbiq elə. Və OK desəm, mənə belə bir xəta verəcək. Xətanı vermə səbəbi odur ki, burada pivot table-ı hansı hallarda tətbiq edə bilmir, onlarda haqqında danışıb. Onlardan biri də bütün başlıqlarımın olmalıdır. Və buna diqqət eləyək, ən vacib məsələ budur. Ctrl-Z ilə geri qayıt. İndi gəldik nəyə? Artıq bilirəm ki, pivota salacağım data təmiz olmalıdır. Yəni, pivotun başa düşəcəyi şəkildə. Arada boşluqlar ola bilməz. Gəldi indi nəyə? Pivot table. OK dedim. Yenə aslı bu şəkildə bir pivot table üçün ayrıca şeydir. Burada nələr var? Pivot table-ımın ümumi görünəcəyi bölmə bu hissədir. Və burada pivot table file deyilən bir hissən var. Bu hissənin ümumi strukturu ilə tanış olaq. Baxın. Mən nəyə görə dedim? Başlıqlar mütləq şəkildə olmalıdır. Məlumat bazamın. Baxın. Əgər mən bu hissəyə, pivot table-ım olan hissəyə diqqətlə baxsam görərəm ki, burada yazılan hər bir məsələ mənim tətbiq etdiyim datamın sütun adlarıdır. Və mən bu sütun adlarını əsasən sürüşdürüb hər hansısa bir hissəyə atmaqla məlumatlarımı analiz eləyəcəm. Deməli, gəldik birinci hissədən. Burada pivot table faildimi bağlayıb açmaq üçün bir hissə var. Yəni, standartda pivot table areamdan kənar bir hissəyə klikləyəndə faildlarım itir və həmin hissəyə klikləyən kimi açılır. Sonra burada var setim. Move mənim bu pivot table faildim olan hissəni sürüşdürüb hansı hissədə sabitləməmi tənzimləyir. Yəni, öz şəxsi istəyimdən asılı olaraq dəyişə bilərəm. Sonra var resize.
Baxın, böyüdüb kiçildə bilərəm bu hissəni. Adı üstündə resize edə bilərəm. Sonra var burada close. Close ilə o x gördük. Eyni şeydir. Artıq close deyəcəm halda bu hissəyə gəlsəm də açılmır. Onun geri qaytarmanın bir neçə yolu var. Pivot table arayamın üzərində ya mouse-un sağ düyməsini klikləyib belə bir seçimim var. Show file list deyərəm. Və yaxud da analyze bölməsində file list seçimi var. Baxın, bu hissənin üzərində klikləyərəm. Sağ düymə show file list deyirəm, geri qayıt. Var burada nə? Seçimlərim var. Hansı ki fayllarımın, yəni başlıqlarımın burada hansı formada görünməyini tənzimləyir. Yəni mən istəyirəm bu formada görünsün və yaxud da şəxsi istəyimdən asılı olaraq hansı formada istəsən tənzimləyə bilərəm. Yəni standart olaraq bu forma. Sonra var burada nə seçim? Sort A to Z, bir də var sort in data source order. Bu nədir? Mənim baxın burada sütun adları var və bu sütun adlarım hansı formada düzülməyi mən tənzimləyə bilərəm. Mən sütunlara görə seçim nədir? Sort in data source order. Deyək ki data source, yəni məlumat belə deyək, mənbə olaraq hansı dataya istinad edirsənsə, orada necədirsə, burada da o şəkildə order sıralansın. Yəni film adı, buraxılış ili, rəngli ağ-qara, eyni qayda ilə. Film adı, buraxılış ili, rəngli ağ-qara. Yox əgər siz deyirsiniz ki, mənə belə yox, A-dan Z-yə düzülmüş formada lazımdırsa, sort A to Z deməsən, mən bunu A-dan Z-yə düzülmüş formada həyata keçirə bilərəm. Aydındır? Burada bu kimi məsələləri tənzimləyə bilərik.